Əziz izləyicilər, növbəti beton panelli evimiz istehsal olundu. Hazırdır. 24 kvadratdır. 3 metr enində, 8 metr uzunluğundadır. 2 metr 70 santı hündürlüyündə. Deməli, daxili hissəsində hamam ayaq yolusu var. İçərisində bütün aksesuarı ilə bir yerdə. Mətbəx dəsti var. Bütün mətbəx dəsti qoyulubdur. Divarlar sula boyla vurulubdur. Tavan hissəsi, taxta vaqon abşifqatı, elektrik sistemi hazır. Döşəməsi laminatla vurulub. İki otaqdan ibarətdir. 4-ün 3-ə və 4-ün 3-ə növbəti.